yatağı kimse kasına yandırdı. Nasılsa şərəfsiz. Mayın 30-u saat 18:00 radələrində Samox rayonu Sarıqaya kəndində yağınan səsi baş verib. Hadisə nəticəsində Nailə Əliyevaya məxsus fermanın 250 kvadrat metr sahəsi tamamilə yanıb. Nailə xanım deyir ki, söz gedən ərazini Samox rayonu icra hakimiyyətinin başçısı Ali Qozayev onun əlindən almaq istəyir. Eyni zamanda region agro MMC-nin əməkdaşları kimi özlərinin təqdim edən şəxslər dəfələrlə onlara hücum ediblər. Nailə Əliyeva hesab edir ki, ferma qəsdən yandırılıb, ona bu yolla hədə qorxu gəlinir. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq. Aşkın zəhmət olsun. Əliyeva Nailə İslam qızı, Gəncə şəhər sakini. Deməli, Samux rayon Sarıqaya kəndinin Bozdağ məhsində bizim fermamız var. Artıq bu məsələ 7 ildir davam edir. Rayon icra hakimiyyəti Ali Qocayev öz deməli bizim ərazilərimizi qanunsuz şəkildə region agro region MMC-yə satmışdır. Hətta məhkəmədə mən birinci instansiya məhkəməsində olmuşam. Ondan sonra cürbəcür zorakılıqlarla süni zorakılıqlar, yəni süni yer qazmalar, süni heyvanı oğratdır, heyvanı öldürmələr, heyvanı acından qırmalar, susuzluqdan heyvanı acından qırmalar, əkin sayxalarımızı ləğv eləmək, artizan quyumuzu oğratdırmaqla, su artizan quyumuzu darmadağın etməklə, əzməklə, demək olar ki, mən hətta həyəcanlıyam, günləri 30 may tarixində belə o günorta saatlarında yanğın baş verib. Deməli 4 dənə ferma, 4 dənə tövlələrimiz ya darmadağın elib yanğın. İçində də bizim 15 günlük, 12 günlük təzə quzularımız yanmışdır. 4 dənə itimiz yanmışdır. Bunlar görürlər ki, mən məktublar yazıram, cənab Ali Başkomandımıza məktub yazıram, xanım vitse prezidentimizə məktublar yazıram. Artıq bunlar sirkələndikləri üçün ona görə bugünkü gündə də bax bu yanğını yanğını törətmişdilər. Yəni bayaqdan 10 dənə maşın bu yanğını zorla zora dayandırıbdır, qarşısını alıb. Hətta suları qutarıb təkrar-təkrar bir də gediblər. Yəni inandırım sizi, bunun içində adam da ola bilərdi, ölə də bilərdi. Yəni bugünkü gündə polislər yığılıb bir vedra su insan kimi hətta heç kömək eləmirdilər pajarnılara. Mən özümü pis elədim. Yəni demək istəyirəm ki, qardaşlarım da onu kimi Ali Qocayevin mavini gəlib ki, heç nə olmamış kimi üstümə gəldi. Mən də məni ki üstümə gəlsin ki, mənə zorakılıq eləsin. Mən də ona zorakılıq elədim ki, yəni ki üstümə gəlsin. Tək ki ona kimi də qardaşlarım hamı elə bilirlər ki, məni döyürlər. Ondan sonra özümdən getdim həyəcanla. Yəni onu demək istəyirəm ki, bugünkü gündə mənim Fərman qardaşım var. O da biraz zəifdir, dilində qüsuru var. Heç nə olmamış kimi götürdülər, onu apardılar. Kim apardı? Necə? Rayonun Samux polisinin mavini Fikrət müəllim mənə də deyir, bunu sənə bağışlamayacağam. Çünki onlar artıq neçə illərdir Samux rayon polisi, Samux rayon icra hakimiyyəti Ali Qocayevin burada MMC-nin, region MMC-nin quluna çevriliblər. Mən yenə də onu deyirəm, bu söz onlara təsir eləyir. Çünki bunu dəfələrlə, bundan öncə mayın 26-sı, 25-i mənim çobanımın üstünə pikap maşınla MMC, region MMC-nin mühafizə rəisi maşınla az qala həmin çobanı vura. İtimizi öldürmüşdü, səhər günü baxırıq görür, itimizin üstünə əzib keçib. Ondan sonra onu videoya çəkir, o da baxır, deyir ki, mən çobamam, mənim nəyimi çəksin, səni Ulğun ağaclarını yanvar ayının 14-də kəsdiyin üçün biz səni tutmuşuq, çəkmişik. Sən mənim nəyimi çəksən deyir, mənim ərazimdə öz heyvanımı tarıram. Bu nə məsələdir çıxardırsan? Bax, bunlar neçə gündür oyunları, acınacaqlı oyunları çıxardırlar ki, nəsə burada polis qarşı durması olsun, nəsə birimizə nəsə xətər törətsinlər, yəni bununla da əllərində nəsə bir bayraq eləsin. Amma bu alınmaz, çünki alınmaz ona görə ki, biz sülh dövründə yaşayırıq, bizim Cənab Ali Başkomandımızın, komandamızın dəfələrlə bəyan edir, dəfələrlə sərəncamlarında bildirir ki, yəni mənə xəbər verin, bildirin yerlərdə acınacaqlı hərəkətləri məktub vasitəsindən, telegram vasitəsindən çatdıraq. Bugünkü günlərdə də mən məktubları çatdırdıqca, bunların üzləri, maskaları aşağı düşdükcə artıq bunlar sirkələnirlər. Bugünkü gündə də o polisə yaraşmayan, o polisə yaraşmayan zoraki hərəkətlərlə o qardaşımı apardılar. Mən də ona görə dedim ki, sakitcə get, danışmamaq hüququ var. Zərər çəkən mən, evimizdən duran, hətta qonşumuz, qohumumuzla maşına minib bura gələn yataqdır, kənd əhalisi xəbər verirlər ki, fermanız yanır, içində də quzular. Gəlmişik bura,
Bunlar da benim zarar çekeni tapmak əvəzinə, deyirəm, eğer qulu deyilsinizsə, bir günə, iki günə tapın. Dəfələrlə heyvanlarımız uğradırlar qəsdən. 143 baş bir, 62 baş bir, 16 baş bir, 50 baş bir, 80 baş bir. Yani ben burada neyim? Ben burada özüm için hiçbir dövlətdən pul götürmədim. Öz gücümə mən bunları artırıram. Biz de öz evimizde oturmuşuq, meselelerimizle, öz işlerimizle dağa, yaylığa gitmeye hazırlaşırıq. Kardeşim de onu kimi, dağa gitmişdi ki, yaylaq için bazı avadanlıkları alsın. Geldi biz tələm tələsikdə yol qazasına baş verə bilərdik. Yol qazası olardı. Necə bir sürətlə gəlirdik, canımızı qazaya uğratmaq kimi gözə almışdıq ki, fermada yəqin bir hadisə baş verir. Çoban ölər, nəsə yangın bir hadisə. Yani nə yangında ölə bilər. Yani bir dəqiqə də həyəcanlıyam. İndi ona görə də biz elə gəlmişik sürətlə. Heç nə olmamış, götür mənim qardaşım aparlar. Bunlar hamısı planlaşdırılmış şəkildədir, planlaşmış. Ona görə də mən üzümü tuturam Cənab Ali Başkomandanımız. Gözəl prezident, vitse prezidentimiz Mehriban xanım, bəs bir fermer xanıma bu qədər zülmü vermək olar mı? Bu qədər bunlarla ölçü gözüm, bunlara bəli, polisimizi, polisin yandaq ki, bizi qorusun. Bax bu cinayətkarı, bu fermanı yandıranı qorusun. Bəs ziyan çəkmişi, zərər çəkmişi siz niyə aparırsınız? İtimizi öldürdülər, bax 28-də öldürdülər. Ondan qabaq çobanın üstünə hücum elədilər. İndi də qardaşım aparırlar. Nə səbəbindən, hansı haqla, nəyi rəhbər tutub, hansı fikri rəhbər tutub mənim qardaşımı aparıblar. Mənim qardaşım da dili qüsuru, davyenya təzikli bir insandır. Nə səbəbi bunu aparırlar? Hələ mənə bu rayonun polis rəisi Mavini mənə deyir ki, sənə bunu bağışlamayacaq. Mənə deyir, sanki mən onun dostuyam, sanki mən onun yoldaşıyam, sanki mən ondan bir məktəbdə oxumuşam. Məndən neçə ildə ədavatı barıymış kimi mənə deyir ki, sənə bunu bağışlamayacaq. Nədən? Axı sənə mənim nə münaqişəm var ki, sən mənə bunu bağışlamışsın. Niyə ki, mən qardaşıma deyirəm, olmaz, heyvanlar qaranlıqda çöldədir, fermanı yandırıblar. Mənim qardaşım niyə getməlidir polisə? Nəyə getməlidir polisə? İstəyirəm üzümü bir daha da cənab vilayət, hörmətli cənab vilayət Eybəzova tutub deyirəm ki, nə üçün sizin polisiniz bizə bax bu divanı tutur, nə üçün bu zorakılıqları eləyib? Xahiş edirəm, mənə öz yardımınızı göstərəsiniz və onlara göstərişinizi verəsiniz ki, bunların yerlərdə göstəriş zorakılıqları hansı və kimdən alırlar bu gücü? Nəyə görə? Məyər Sarıqaya kəndində onlar elə başa düşürlər ki, onları heç kəs görə bilməz, o zorakılıqları heç kim bilə bilməz.